Martın 20-sində Brüsseldə Avronest Parlament Assambleyasının 11-ci sessiyası baş tutub. Plenar iclasda Ermənistan Parlamentinin sədri Alan Simonyan çıxış edib. Azərbaycanı Qarabağda etnik təmizləmə aparmaqda, erməni irsini dağıtmaqda ittiham edib. Bu da azmış kimi Dağlıq Qarabağ ifadəsini işlətməklə bir daha qərəz nümayiş etdirib. Tədbirdə iştirak edən Azərbaycan nümayəndə heyətinin rəhbəri Tahir Mirkişli Ermənistan Parlamenti spikerinin çıxışına adekvat reaksiya verib. Dağlıq Qarabağ yox, Qarabağ iqtisadi rayonu mövcuddur deyə erməni tərəfinin səhvini düzəldib. O, normallaşma prosesində Alan Simonyanı sülhə dəstək verən çıxış etməyə çağırıb.